Xatırladım izləyicilərimizə ki, verilişimiz canlı olduğu üçün siz də efirə qoşula bilərsiniz. Bunun üçün sadəcə TV kanal 13 yazmaqla Skype vasitəsilə və saytımızın SMS bölməsindən öz suallarınızı xanımlarınıza verə bilərsiniz. İlk öncə istəyirəm tək-tək olaraq işlədiyiniz yerlərdən qısa məlumat verəsiniz. Ondan sonra keçək suallarımıza. Buyurun. Çox sağ olun Ülviyə xanım. İlk öncə təşəkkür edirəm dəvət elədiyinizə görə. Mən Bütöv Azərbaycan Gənclər Təşkilatında təşkilatı işlər üzrə müavinəm. Bütöv Azərbaycan Gənclər Təşkilatı vəzifəsi ondan ibarətdir ki, gəncləri milli ruhda yetişdirmək, bu yöndə müəyyən tədbirlər, konferanslar keçirilir və eyni zamanda da Bütöv Azərbaycan Gənclər Təşkilatı bu il Bütöv Azərbaycan ili etmişdir. İlin axırında bununla əlaqədar olaraq bir tədbir keçirəcəkdir və bu yöndə Azərbaycanda iş görmüş, bu yöndə iş görmüş vətənpərvər insanlara diplomlar veriləcəkdir və bununla bir çox inşallah qarşıdakı vaxtda deyəcəm, bir çox məlumatlar verəcəm. Bütöv Azərbaycan gəncləri 2 ildir ki, artıq fəaliyyət göstərir. Bu fəaliyyəti boyu bir çox tədbirlər, layihələr həyata keçirmişdir. Mənə elə gəlir, Azərbaycandakı QHT-lər içində yeganə təşkilatdır ki, öz ideyasında qabaqda gedən və öz ətrafında əsl milli ruhda gəncləri toplayan vətənpərvər bir təşkilatdır. Buyurun Günay xanım. Çox sağ olun dəvət elədiyiniz üçün. Mən Sevda Soranda qəzetin redaktoruyam. Artıq 5 aydır ki, qəzetimizin internet saytı fəaliyyət göstərir. Məqsədimiz gənclərin maariflənməsidir. Ən əsas məqsədimiz budur. Həm siyasət, həm tibb sahəsində gənclərin irəliyə doğru addımlamasıdır. Yəni biz də buna çalışırıq və burada biz gənclərə yer veririk, təmənnasız şəkildə. Tələbə təşkilatları ilə əlaqələrimiz var, münasibətləri qururuq, layihələrimiz var. Yaxın günlərdə də mətbuat konferansımız olacaq bu barədə. Yəni bizim əsas məqsədimiz gənclərin maariflənməsi, ən əsas da gənc qızların maariflənməsidir. Çünki alim Ruslanın da belə bir ifadəsi var ki, qızların maariflənməsi çox önəmli məsələdir. Çünki millətin gələcəyi anaların əlindədir. Və biz də çalışırıq ki, bu işdə gənc qızlarımıza dəstək olaq. Buyurun Nərmin xanım. Mən də sizə özümün önündə təşəkkürümü bildirmək istəyirəm dəvət elədiyiniz üçün. Mən Cəsarət Universitetinin Həmkarlar Təşkilatında sədr müaviniyəm və bizim də işimiz sırf gənclərlə bağlıdır və xüsusilə gənclərin ictimai həyatda, ictimai fəaliyyətlərini daha uğurla həyata keçirməsi üçün, fəal olmaları üçün çalışırıq və 4 il ərzində çalışdığım müddətdə düşünürəm ki, kifayət qədər gözəl işlər görmüşük bu yolda. Universitetimiz İncəsənət Universiteti olduğu üçün burada gənc rejissorlar, aktyorlar, onların çəkmiş olduğu filmlərin nümayiş olunması üçün yardım göstərmək, rəssamlarımızın rəsm əsərlərinin nümayişi üçün yardım göstərmək və bu kimi gənclərə dəstək işlərində kifayət qədər fəaliyyət göstərir. Ümumiyyətlə, hər üçünüz də gənclərlə işlədiyiniz üçün, ümumiyyətlə, elə siz də gənc olduğunuz üçün, gənclərin işlədiyiniz sahələri olan marağı nə dərəcədədir? Mən ümumiyyətlə gəncləri hal-hazırda onların əhatəsində olduğuma görə qıraqdan izlərim. Gəncləri əsasən 3 növə mən öz şəxsimdə bölmüşəm. Onların bir növü elmə, təhsilə, siyasi marağa yönəlmişlər. Bir yönü din tərəfə daha çox yönəlib, digər isə əyləncə maraqda. Bunların ən çox üstün olanı da ki, təbii ki, biraz çox təəssüflər olsun ki, əyləncəyə marağı geniş olan gəncliyidir. Bu cür baxardım, mən belə düşünürəm. Hal-hazırda mənim görmüşümcə budurdur gənclərin. Çünki biz iştirak edirik, həm tədbirlərdə oluruq, həm müəyyən, öz adımdan deyirəm, şəxsən dini tədbirlərdə də oluram və əsasən bu yönümdə bölündüyünü görürəm gənclərin. Sizcə bunun səbəbi nədir bəs? Səbəbi mən deyərdim ki, biraz bunun sırf gənclər biraz savadlansaydı, elmi güclənsəydi, bəlkə biraz fərqli olardı. Daha çox gənclər intellektual səviyyəsini gücləndirsəydilər. Yəni bu yöndə əsasən görürük ki, elmə, təhsilə, siyasi marağı güclü olan, özünü gençləndirmək gənclər əksəriyyəti elmlə maraqlanandır. Təhsillə, yəni göz gələcəyini fikirləşən gənclərdir. Təhsillər olsun ki, müəyyən gənclər var ki, bundan uzaqdırlar. Hətta deyərəm, bu 3 növə görə bölünmüşlərində sırasında ən çox olanı əyləncəyə maraqlı olanlardır. Təəssüf olsun.
Xeyli xanım sözünə qüvvətli doğru söylür ki, gənclərin çox hissəsi əyləncəyə daha çox meyl edirlər. Amma siz söylədiniz ki, bunun səbəbi nədir? Bunun səbəbi çoxdur. İlk növbədə valideynlərin üzərindən düşür ilk öncə, sonra müəllimlərin və cəmiyyətin. Biz üçü də, yəni hər bir üçlük də bu sahəyə hazır olmalıdır. Çünki ilk növbədə övlad valideynlərin əhatəsində böyüyür, sonra məktəbdə təhsil alır və sonra cəmiyyətə qoşulur artıq. Ona görə mən belə düşünərdim ki, bir gənc olaraq hər üç sahəni biz gücləndirsək, valideynlər də, müəllimlər də və cəmiyyətimiz də bu işə hazır olsa, məncə gənclərin bugün elmə, biliyə çox həvəsləri çox olar, həddindən artıq artar. Çünki biz müəyyən saytda mövzular qoyuruq. Mənə söyləyirlər ki, yox, yəni maariflənmə xarakterli olduğu üçün artıq gənclər maraq göstərməyəcək. Amma görürük ki, gənclərin çoxsu maraq göstərir. Yəni maariflənmə xarakterli olanda, hansısa maraqlı mövzular qoyanda, elmlə bağlı, dillə bağlı, hardasa gənclər buna maraq göstərirlər. Buyurun. Bayaq Xəyalə xanım dedi, 3 qrupa böldü gəncləri, elmə, dinə və əyləncəyə maraq göstərən gənclər. Düşünürəm ki, normal gənclər hər üçü ilə də eyni zamanda maraqlanmağı bacaran gənclərdir. Amma o qədər də bədbin yanaşmıram bugünkü gəncliyimizə və düşünürəm ki, kifayət qədər yaxşı gənclər, kifayət qədər uğurlu fəaliyyəti olan gənclərimiz var bugün. Sadəcə onlara dəstək lazımdır. Təbii ki, əgər ki biz buradayıqsa, biz hal-hazırda müəyyən işlər görmək istəyiriksə, demək ki, bizim kimi gənclər var və çalışmaya, bugün bu qədərdirsə sayı, bir neçə ildən sonra bunun sayı çox olacaqdır. Hətta birazdan bildirəcək, məsələn, adi xanımların bu işlərdə rolunu görürük. Elə sualım da bu yöndə olacaq ki, sırf xanımların bəs bu yöndə olan marağı, onların bu yöndə olan istəyi və yaxud da bu cəmiyyətdə olan rolu. Siz düz söylərsiniz. Bugün xanımların cəmiyyətdə fəaliyyət göstərməsi çox önəmlidir. Mən yəni də bayaq bir kəlam söylədim. Bu hardan gəlir? Müəyyən ölkələrdə var. Artıq Türkiyədə belə bir layihə hazırlayırlar ki, oxuyan qızımız evdə qalmasın. Artıq reklam roliklərdə hazırlanır, böyük bir layihə işləyirlər. Amma bizim cəmiyyətdə çox qəribədir ki, bugün bir qız dünyaya gəlir və artıq 18-20 yaşına çatdıqda mütləq bu ailə qurmalıdır. Yəni biz onları maarifləndirməyə yönəltmirik. Bəzən bu valideynlərin də üzərində olur. Yox, əksinə mən bu cür deməzdim. Hal-hazırda belə görünür ki, əksər valideynlər gənc xanımlar, qızların oxunmasına davam edirlər. Çünki indi tələbat çoxdur. Məsələn, baxsın, adi biz parlamentimizə diqqət yetirək. Keçən bir neçə 14 xanım namizədimiz var idi, millət vəkili artıq 20-dir və bir şey də yaddan çıxartmaq lazım deyil ki, Azərbaycan Xalq Cümhuriyyəti, cəhətdə ilk xalq cümhuriyyəti olan demokratik bir cümhuriyyət oldu və bu da göstərir ki, həkk də şəkdə deyil, dünyada qadınlara azadlıq vermiş və o dövrdə də qadınlarla kişilər eyni hüquqlar vermişdir. Təsəvvür edin, o dövrdən bugünə qədər, yəni Azərbaycan demokratik bir ölkədir, xanımların da, hətta bununla bağlı bir neçə layihələr də var. Azərbaycan Respublikası müstəqilliyini bərpa etdikdən sonra da bir çox fərmanlar verilmişdir. Hətta prezidentimiz tərəfindən xanımların cəmiyyətdə rolu, onların ictimai-siyasi həyatda rolunun barəsində ola bilər ki, hər hansısa bir ailələr qızlarının, gənc qızlarının oxumasında, təhsilində müəyyən narazıçılıq edə bilər. Amma dövlət olaraq, ölkə olaraq buna çox qabaqcıl baxanlar bir namizəd ilə Mehriban xanım, Mehriban Əliyevanı göstərmək olar ki, o da öndə gedən Azərbaycan xanımlarından biri. Ələn fikrilə mən də razıyam. Bugün düşünürəm ki, əksər ailələrdə qızların təhsil almasına daha önəm verirlər. Bu da belə olmalıdır, bunu belə fikirləşirəm. Ümumiyyətlə, mən 4 ildir yenə də deyirəm, təşkilatda fəaliyyət göstərirəm və gənclərlə, oğlan, qız, çoxlu gənclərlə işləyirik və müşahidələrimdən deyə bilərəm ki, ictimai işlərə, ümumiyyətlə bu cür işlərə xüsusilə qızların marağı daha çox olur. Amma çox təəssüflə qeyd etmək lazımdır ki, sonradan artıq qızların bu ictimai işlərdə, ümumiyyətlə iş həyatının olmaması, Azərbaycanda ictimai işlərdə qeyri-fəal fəaliyyəti sırf cəmiyyətdəki anormal deyədim, düşüncə ilə bağlıdır. Bilməm, bəzən milli mentalitet deyirlər buna, bilmirəm və müxtəlif adlarla, amma qadınların, xanımların cəmiyyətdə, ictimaiyyətdə öz yerini tutmasını, özləri üçün müxtəlif
öz sözlərini demələri üçün qadağalar olur Azərbaycanda. Problem budur. Amma ümumilikdə götürəndə düşünürəm ki, qızların ictimai işlərə marağı daha çoxdur, nəinki oğlanların. Bugün bir problem daha var. Bu gender məsələsi problemi ki var. Ayrı seçkilik belə. Biz də xanımlar olaraq əlbəttə öz həm cinslərimizin tərəfində dururuq. Amma yenə deyirəm, o cəmiyyətdə ki, biz bu gender məsələsi ilə bağlı, bu cəmiyyətin bu hafizəsindən biz necə yox edə bilərik ki, xanımlarımız da hər şey, çox şey qadir ola bilər. Sırf onun cinsiyyəti ilə bağlı deyil və ya zəif bir məxluq adlandırırlar. Onunla bağlı deyil. Xanımlar da cəmiyyətdə öz mövqelərini ortaya qoya bilərlər. Mən bir daha bildirmək istəyirəm ki, bu gender məsələsinə yenə bildirəm, layihələr, fərmanlar verilir. Sadəcə olaraq burada xanımlarımızın üzərində çox şey düşür. Onlar aciz olduqlarını göstərməlidir. Müəyyən məsələlər var ki, hə, ola bilər. Amma xanım cəmiyyətdə, siyasətdə istər-istəməz öz gücünü təsdiq edə bilsə, o əlbəttə mənə elə gəlir ki, yetərincə sözünü keçirmiş olsa, o özlüyündə o gender məsələsinə özlüyündə son qoymuş olar. Müəyyən qadınlar var ki, əlbəttə xanımlar var ki, özlərini hər zaman bir-birlə aşağı hesab edirlər və onlar da əlbəttə ki, özlərini heç bir zaman irəlidə görə bilməyəcəklər. Hansı xanım ki, idealıdır, inanır, özünə güvənir, öz biliyinə, öz intellektual səviyyəsinə və əlbəttə ki, hər zaman qabaqda olacaq. Sadəcə olaraq xanımın özündən asılı çox şey. Ola bilsin, müəyyən cəmiyyət edirəm, ola bilsin ailədə, hətta belə götürək ki, ailədə. Mən hər hansısa bir layihəni həyata keçirmək istəyirəm, ailəm, valideynlərim buna biraz bayağı yanaşır, buna inanmır. Elə bir xanımımız yoxdur ki, əgər ki, sən öz layihəni, öz ideyalarını həyata keçirmiş olarsansa, onların güvənini qazanmış olarsansa, əlbəttə ki, sən liderlərdən biri ola bilərsən. Bu mövzuda bir fikir bildirmək istəyirəm. Bu yaxınlarda Fransadan bir sənətşünas xanım, qadın Azərbaycana təşrif buyurmuşdu. İncəsənətdən öz sahəsi ilə bağlı olan sənətkarlarla görüşdü və onun görüşlərinin sonunda ondan soruşdular, Azərbaycan haqqında nə düşünürsünüz? Azərbaycan xanımları, istedadlı sənətkar Azərbaycan xanımları haqqında nə düşünürsünüz? O əslində gözləyirdi ki, cavab olsun ki, çox gözəl, ümumiyyətlə ölkəniz çox gözəldir, xanımlarınız çox istedadlıdır. Amma ondan belə qəribə bir cavab gəldi ki, mən gördüm ki, sizin xanımlarınız Qazan və Kəpkirə nə qədər bağlıdırlar. Əslində budur, xəyalən dediyi odur, xanım çox təəssüflər olsun. Bunda da günahkar cəmiyyət deyil, xanımlarımızın özləridir günahkar, həqiqətən deyirəm. Əgər ki, Ülviyə xanım bugün bu veriliş aparırsa, onun ya ailəsinin təpkisindən deyil, ya kimlərinsə təsirindən deyil. O sadəcə öz şəxsi fikir, öz düşüncəsi, özünü qabaqda görmə ideyalarından hal-hazırda buradadır. Və mənə elə gəlir ki, hər bir xanım da bu cür olmalıdır. Çox cəsarətli olmaq lazımdır, o da hər xanımda olmur. Bu iş xanımların üzərinə düşür. Xəyalə xanım söylədiyi kimi fikirlərini söylədilər artıq. Amma gəlin bir şey də nəzərdən qaçırmayaq. Xanımlarımız istəklidir. Onlar da mövqe tutmaq istəyirlər. Onlar da cəmiyyətdə müəyyən yerə sahib olmaq istəyirlər. Amma bunun arxasında başqa bir şeylər də var. Ailə baskısı və yaxud erkən yaşda ailə həyatına qurmağa məcbur etmək və bu şərait buna yaradılmalıdır. Siz bir gənc xanım olaraq necə düşünürsünüz? Xanımlarımızın daha da irəli getməsi üçün hansı əngəlləri mütləq aşmalıdır ki, o həqiqətən də irəli getməsi sözünüz də müəyyən yerlərdə olmuş xanımlarsınız, ona görə... Təbii. Bu, yəni, baskı mənim ailəm tərəfindən olmuyor. Təbii ki, onlar mən seçdiyim yolu bilirlər ki, hansı bir yolda dayanmışam. Amma xanımların da özündən asılıdır ki, Xəyalə xanım söylədiyim ki, o məqsədə doğru çatmalıdır, idealı olmalıdır. Mən yəni hələ ki ətrafımda belə bir şey görməmişəm, basıq görməmişəm ki, hansı xanımlara qarşı, yəni... Bir də bir şey qeyd edeyim, əgər ki xanım, əgər ki hər hansısa bir insan müəyyən yer tutmaq istəyirsə, özünü, elə bir xanımın özünü götürək. İlk növbədə insan öz ailəsinə təsir verməlidir, öz ailəsində sözünü keçirməyi bacarmalıdır. Əgər bir xanım valideynlərinin güvənini qazanmırsa, onlara sözünü keçirə bilmirsə, cəmiyyətdə sabah necə olacaq? İlk növbədə ailənin dəstəyini qazanmaq, o da onun üzərinə düşür. O mənə elə gəlir, yəni əgər onun savad dərəcəsi çatsa, onun ideyası çatsa, ailəsinə çatdırsa, öz fikirlərini, öz ideyalarını, məncə burada o qədər də təsirlər olur. Bir də ki, insan daxilən azad olmağı bacarmalıdır.